Bu videoda mövzumuz 6-cı sinif ingilis dili. Səhifə 28-də 3-cü və 4-cü tapşırıq, daha sonra digər səhifələrə keçəcəm. Keçən videodan qalıb səhifə 28-də 3 və 4-cü tapşırıq qalmışdı. Deməli uşaqlar, bunlar şəxs əvəzlikləridir. Adını da qoyublar subject pronouns, yəni mübtəda əvəzliklər. O deməkdir ki, bu birinci sırada gördüyünüz əvəzliklər mən, sən, o, biz, siz, onlar. Bu əvəzliklər mübtəda funksiyasında işlənir. İngilis dilində cümlə sırasında cümlədəki yeri yalnız mübtədanın yerindədir. Yəni birinci yerdə olur. Bunlar isə obyekt əvəzliklərdir, object pronouns və bunların cümlədəki yeri xəbərdən sonradır. Yəni ingilis dilində cümlə sırası belədir, mübtəda, xəbər, sonra tamamlıq gəlir. Bax, həmin bu object pronouns'ın yeri bu tamamlıqdır və burada gələcək. Heç vaxt cümlənin əvvəlində gələ bilməz obyekt əvəzlikləri. Obyekt əvəzlikləri cümlədə ya tamamlıq olur, ya da xəbər olur. Bu ikisindən biri olur. Heç vaxt cümlənin mübtədası ola bilməz. Mübtədası ola bilməzsə, deməli cümlədə birinci yerdə də gələ bilməz. Və subject pronouns da bunlar isə bir sadə cümlənin yalnız başında gələ bilir. Xəbərdən sonra heç vaxt işlətmək olmaz. Deməli, ay, mən, mənə, məni, mənə, məndə, məndən. Bunlar isə, baxın, budur, me. You eynidir. Deməli, bu uşaqlar, obyekt əvəzlikləri ismin adlıq və yiyəlik halından başqa digər hal şəkilçilərini qəbul eləmiş şəxs əvəzlikləridir. Yəni, bayaq saydım, mənə, məni, məndə, məndən və s. Bunlar hamısı obyekt əvəzlikləri ilə verilir. You eynidir. He, him olacaq. Yəni, ona, onu, onda, ondan, kişi cinsi. She olacaq, her. Itdir, hər iki formada itdir. Us, bizə, bizi, they, them. Və deyir ki, heç vaxt obyekt əvəzliklərini itirməyin. Yəni, obyekt əvəzliklərini həmişə işlədin. Məsələn, catch a fish, balığı kəs. Sonra balıq sözünün əvəzi nə olacaq? It. And then fry it. Sonra onu qızart. Bu diyalogdur. Why don't I catch a fish? Nəyə görə deyir balığı kəsməyim? Please pass me the eggs. Xahiş edirəm, mənə yumurtaları ötür. Chef Jessica is coming. Deyir ki, aşpaz Jessica gəlir. Don't look at her, ona baxma. Let's make science suncan. Gəl, yeməyin adını çəkir ki, gəl bu yeməyi bişirək. It's fried fish. O qızardılmış balıqdır. It's simple and delicious. O sadə və dadlıdır. We can serve it with rice. Biz ona deyir ki, balıqla təqdim, düyü ilə təqdim edə bilərik onu. Və görürsünüz, tamamlıq yerinə it verildi yenə. Then we mix the eggs. Sonra biz yumurtaları qarışdırırıq. Use a fork to mix them. Onları, yəni yumurtaları qarışdırmaq üçün nədən istifadə et? Deməli, çəngəldən. Replace the words in bold with an object pronoun in your notebook. Dəftərinizdə verilmiş, qara hərflərlə verilmiş sözləri obyekt əvəzi ilə əvəz edin. I don't watch Master Cook. Verilişin adıdır. Ona görə cansızdır, it ilə əvəz edirik. Can you cut the carrots? Bütün canlı cansız isimlərin
Cəmdə olan isimlərin əvəzi them'dir. Yazırıq them. Olivia likes James. Olivia James'i xoşlayır. James kişi cinsi olduğuna görə him olacaq. Chef Jessica talks with Olivia and James. Olivia and James cəmdə olduğuna görə ikisi bir yerdə olacaq them. Miguel gets to school with you and Bruno. Sizinlə, sən və Bruno ilə gedirsə olursunuz sizinlə. Please pass the eggs to Amelia. Amelia qız adı olduğu üçün her olacaq. Və bu səhifə bitdi. Keçirik digər səhifəyə. Səhifə 33 uşaqlar. I've got an idea. Let's go to the cinema. My parents buy vegetables and fruit at this supermarket. Have you got a skateboard? There is a nice skate park. I often go to the stadium. Bəli. Və indi şəkillərlə uyğunlaşıraq. Birinci sinema gedir A-ya. Bu isə gedir deməli stadium. Yəni 4. Bu supermarket 2. Bu isə 3. Aha. Bu chicken'dır. Bu ikincisi deməli. Birincisində chicken, toyuq var. Sonra nə var? Rice, düyü. Sonra kök var. Carrots. İkincisi burada nə var? Pizzada. Pizzada nə olur? Cheese. Sonra və üstündə görürsünüz burada balaca pineapple'lar var. Yəni ananaslar. Və üçüncüdə isə balıq və fish and beans. Lobya. Write the words that doesn't belong. Yəni fərqli olan sözü seçin. Do you use your hands or a fork to eat pizza? Deyir, pizza yeyəndə əllərindən istifadə edirsən, yoxsa çəngəldən istifadə edirsən? I need to cut this chicken. Mənə deyir, nə lazımdır? Knife. Bura knife gedəcək. Gəlin buranı eləyək bir eləyək. Burada fərqli olan uşaq fry'dır. Qızartmaq. Chicken and cheese qidaya aiddir. Sonra burada fərqli olan knife'dır. Burada fərqli olan carrots'dır. Why don't I fry? Nəyə görə deyir balığı qızartmayım? I love carrots in salad, don't you? Şəklə baxın və deməli verilmiş sözlərlə tamamlayın. Between arasında, in front of qarşısında, in içində, next to yanında. Deməli, the carrots are behind the onions. Deyir ki, soğanların arxasındadır köklər. The orange juice is suyun yanındadır, next to.
The onions are qarşısındadır. In front of. The rice is deməli salt və bean-in arasındadır. Between. The carrots and onions are in a box. Köklər və soğanlar deməli qutu içindədir. Aha. Deyir ki, zeri-zeradan istifadə edin. Ya sual cümləsi yanında qoyulub. Sual cümləsində are qabağa gəlir və ya is qabağa gəlir. Burada cəm olduğuna görə are qabağa gələcək. Are there? Aha, burada inkarda there aren't. Sonra burada təkdə olduğuna görə there is chicken. Və bu da sual cümləsidir. Yenə is gələcək qabağa. Is there a cinema in this town? Aha. Aha. Bu verilmiş adverbs of frequency, yəni zaman zərfləri. Hərfi tərcüməsi Azərbaycan dilində tam olaraq yoxdur. Biz onlara zaman zərfləri desək daha düzgün anlar. Deyir ki, bu zaman zərflərini verilmiş cədvələ əsasən cümlələrin içinə doldurun. Məsələn, Liz eats fish with carrots. Liz deməli köklə balıq yeyir. Nə vaxt? Tuesday and Friday. Ona görə bu zaman zərflərindən hansı uyğun gələr? Sometimes, bəzən. She adds salt to her food. Add salt to her food. Bax, görürsünüz, heç vaxt əlavə eləməyib. Ona görə yazırıq ki, she never adds salt to her food. Has beans for lunch. Hər gün yeyir. Görürsünüz, ona görə always gedəcək bura. Hər gün lobiya yeyir. She has rice with eggs. Deyir ki, o yumurta ilə düyü yeyir. Görürsünüz, həftənin 5 günü yeyir, 2 gün yemir. Deməli, tez-tez yeyir. Often. Deyir ki, uyğunlaşdırın. Can I open the window? Deyir ki, yox. No. It's cold in here. Biraz soyuqdur. Can I have lunch at school? Deyir ki, mən məktəbdə nahar edə bilərəm. Deyir, hə. Amma fast food yemə. Can I have a soft drink? Mən deyir, yəni mən qazlı içki içə bilərəm. Deyir ki, hə. Amma o deyir soyuducudadır, amma bir dənəsini iç. Can I go to the park with my friends? Dostlarımla gedə bilərəm parka. O da deyir, no, stay at home and do your homework. Evdə qal, ev tapşırıqlarını et. Bəli, baxaq 8-ə. Write the correct options in your notebook. Düzgün seçimləri dəftərinizə yazın. Is there a restaurant near here? Burada restoran varmı? I don't know, bilmirəm. There is a woman over there. Orada bir qadın var. I can ask. Və görürsünüz, tamamlığın yeri boşdursa her. Excuse me. Can you help? Yenə tamamlığın yeri boşdur. Us. Is there a restaurant near here? Yes. Can you see the shopping center over there? Orada deyir, ticarət mərkəzini görürsən. Yes, I can see. Ticarət mərkəzinin əvəzinə it olacaq. There are 2 restaurants in the shopping center. Deyir ki, ticarət mərkəzində 2 dənə restoran var. A Japanese one and an Italian one. Japanese, Yapon restoranı və İtalyan restoranı. Aha, mübtədanın yeri olduğuna görə Z olacaq. Very good, onlar çox yaxşıdır. That's great, bu əladır. Mübtəda yenə, we love Japanese food. Biz Yapon qidasını xoşlayırıq. Check your progress, öz progressinizi yoxlayın. I can talk about
places in town. Mən şəhərdəki məkanlar haqqında danışa bilirəm. Bilirsinizsə bunu izləyirsiniz, bilmirsinizsə bunu. I can use there is there and adverbs of frequency. Mən zera və zaman zərfləri. Adverbs of frequency deyəndə uşaqlar sırf never, often, sometimes, usually, frequently və s. Bu zaman zərfləri nəzərdə tutulur. Əgər düzgün istifadə edə bilirsinizsə bu, bilmirsinizsə bu. Talk about food. Qida haqqında danışa bilirəm, yenə həmçinin. Use can for permission, make and respond to suggestions and use subject and object pronouns. Yəni icazə üçün kəndən istifadə edə bilirəm. Təkliflərə cavab verə bilirəm və obyekt və subyekt əvəzliklərini istifadə edə bilirəm. Finding the right meaning in a dictionary. Some words have got more than one meaning. Bəzi sözlərin birdən çox mənası var. You can look at the grammar function in the dictionary to find the correct meaning. Siz deməli lüğətə baxa bilərsiniz ki, onun düzgün mənasını tapasınız. Jane and Sophia cook a Korean dish. Jane və Sophia Koreya mətbəxindən yemək bişirirlər. Cook isim kimi aşpaz deməkdir. Feil kimi isə nədir? Bişirmək deməkdir. Bəli. Və bu videoluq bu qədər uşaqlar. Növbəti videolarda görüşənədək. Sağ olun.